Fevralın 12-si axşam saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinin növbəti təxribatı nəticəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçusu Xəlilzadə Pərviz yaralanıb. Hərbiçimiz dünən gecə saatlarında paytaxta gətirildi. Əməliyyat olundu. Onun vəziyyəti hazırda qənaətbəxş hesab olunur. Qarşımızdakı düşmən postlarını müşahidə edirdik. Və bu zaman tək bir güllə səsi eşitdi və bir anlıq özümü yerdə hiss etdim. Təmin istiqamətdə qısas əməliyyatı keçirildi və sənin qısası alındı. Bəli, bəli. Ha, buna da xəbərim var. Bu belə də olmalı idi. Onun qısası alınmalı idi. Yaşas Azərbaycan ordusu, yaşasın düzətli baş komandan, yaşasın ordumuz. Və bir sərğəsi kimi özümlə fəxr eləyirəm, özümlə qürur duyuram vatan səhərdən başlayır vatan sağ olsun